Salam əziz 9-cu sinif şagirdləri. Biz bu videoda 3 iyun tarixində keçirilmiş olan buraxılış imtahanının suallarını ilə tanış olacağıq. Birinci sual, sinifdəki 50 şagirddən 32-si üzgüçülüklə, 26-sı isə şahmatla məşğul olur. 6-sı heç bir idman növü ilə məşğul olmursa, neçə şagird hər iki idman növü ilə məşğul olur? Bunun biz ən yaxşısı Elvin dairəsində əldə edə bilərik. Deməli, 50 dənə şagirddir. 32-si üzgüçülüklə, tutaq ki, üzgüçülüklə məşğul olanlar bu dairədə olsun, 32 nəfərdir. Şahmatla məşğul olanlar isə 26 nəfərdir. Hər iki idman növü ilə məşğul olanların sayını x ilə işarə edirəm. Ümumi 50 nəfər və 6 nəfər isə heç bir idman növü ilə məşğul olmur. Bunların ümumi cəmi 50-yə bərabər. Deməli, bu dairədəki şagirdlərin, yəni idman növü ilə məşğul olan şagirdlərin ümumi sayı nə qədər olacaq? 56-dan 4, 50-dən 6 çıxaram, eləyəcək 44. Deməli, bu dairədə 44 dənə şagird var. Ümumi Eylervin dairəsinin həll edilmə üsulu üzgüçülüklə məşğul olanların sayı ilə şahmatla məşğul olanların sayını toplayıb, hər ikisi ilə məşğul olanların sayını çıxsaq, ümumi neçə nəfərin idman növü ilə məşğul olduğunu taparıq. Deməli, 32 üstə gəlsin 26, çıxılsın x bərabərdir 50-dən 6 çıxanda 44-də. Deməli, buradan da alacağım ki, 58 çıxılsın x-a, bərabərdir 44, x eləcək 14. Deməli, 14 nəfər hər iki idman növü ilə məşğul olur. İkinci sual, verilmiş aralıqda yerləşən 3-ə bölünən tam ədədlərin sayını tapın. 13 və 29 arasında yerləşən 3-ə bölünən ədədlər. 3-ə bölünən ədədlər hansı ədədlərdir? Rəqəmlərinin cəmi 3-ə bölünən ədədlər. Bu ədədlərdən ən birincisi 15, sonra gəlir 3 vaid artırsan 18, ondan sonra gələcək 3 vaid artıranda 21, 24 və sonuncu 27. 5 dənə deməli ədədimiz var. Verilmiş faydəni sadələşdirin. Bunun üçün gəlin 5 A-nı kvadrata yüksəldirəm. 5-in kvadratı 25, A-nın kvadratı vurulsun 2-nin kubu. 8 A-nın kubu. Məxrəcdə isə 12 A üstü 4. Bunları ixtisar eləsəm, yerdə qalacaq A. 8 və 12-nin hər ikisinin 4-ü ixtisar eləsəm, yuxarıda 2, aşağıda 3. Deməli, cavab olacaq 3-də 25-i 2-yə vuranda 50 A. Bunu da qarşıq ədəd kimi yazsam, 16 tam 3-də 2 A-ya bərabərdir. 4-cü sual, 200 ədədini 1, 3, 6 nisbətində 3 hissəyə bölünür. Daha doğrusu, 200 ədədi bu nisbətlərə bölür. Böyük hissə ilə kiçik hissənin fərqini tapın. Gəlin yazaq hissələri 1K üstə gəlsin, 3K üstə gəlsin, 6K bərabərdir 200-ə. Sonra bu hissələrin cəmi 10K bərabərdir 200-ə, K-mız olacaq 20. Bir böyük hissəmiz 6K-dır, kiçik hissəmiz K-dır. Deməli, K olacaq 20, 6K olacaq 6 vur 20, 120. Bunların fərqi isə 120-dən çıxıram 20-ni, eləyəcək 100. Qonşu bucaqların fərqi 50 dərəcədir. Qonşu bucaqlar hansı bucaqlardır? Bir tərəf ortaq, digər tərəflər isə tamamlayıcı bucaqlar olan. İndi bu bucaqların cəmi neçə dərəcədir? 180 dərəcə. Alfa plus betamız 180 dərəcə. Alfa minus bu bucaqların fərqi isə 50 dərəcədir. Bunları toplayaram. Eləcə 2 alfa 230 dərəcə bərabərdir. Alfamız olacaq 115 dərəcə. Deməli, bu bucaqlardan biri 115-dir. İndi burada iti bucaq alındı. Ebi yoxdur.
Digər bucağımıza qalır 65 dərəcə və bizdən böyük olan istəyirsə onda 115 dərəcəni götürəcəyik. A nöqtəsi X oxuna nəzərən simmetrik olub hansı nöqtəyə keçər? Əvvəlcə yadımıza salaq. X oxuna nəzərən simmetriyadan söhbət gedirsə, biz üçün A nöqtəsinin koordinatları X və Y-dir. Mən əgər X-ı o X-a nəzərən istəyirsə, X olduğu kimi çək, A qalır A. Elə bir ki, adı çəkilən nədir? X. X olduğu kimi qalır, Y əksinə dəyişir. Yox, əgər mənə desəydi ki, növbəti variantlarda, növbəti imtahanlarda ola bilər ki, indi o Y istəyər. Onda yenə də adı çəkilən Y-dir. Y olduğu kimi qalır, X əksinə dəyişir. Əgər mənə desə ki, Y bərabərdir, X düz xəttinə nəzərən, X-da yerlər dəyişir onda. Əgər desə ki, mənfi X-a nəzərən, onda həm yerlər dəyişir, həm işarələr dəyişir. Mənə desə ki, koordinat başlanğıcına nəzərən, onda işarələr dəyişir. Bunu yadınızda saxlayın. Deməli, məndən birinci qaydanı istəyir. Buna görə bir x adı çəkilən x olduğu kimi qalacaq. Yəni, mənfi 3 y əksinə dəyişir. Burada da düzgün cavab B variantı. Ədəd oxu üzərində A və B nöqtələri qeyd edilmişdir. Bu nöqtələr arasındakı məsafəni tapın. Tutaq ki, ədəd oxu verilib. Üzərində A nöqtəsi koordinat mənfi 7, onda 3-dür və B nöqtəsi mənfi 2-dir. Bunlar arasındakı məsafə. İki nöqtə arasındakı məsafə ümumiyyətlə, məsələn, A və B nöqtələri arasındakı məsafə. Bir A hərfi ilə işarə etsəm, onlar arasındakı məsafə həmişə müsbət ədəd olur. Son koordinatdan başlanğıcı çıxıram. Mənfi 2-dən çıxaram, mənfi 7, onda 3-ü. Buradan da alınacaq mənfi 2 üstə gəl 7, onda 3 və fərq yoxdur əslində. Sondan başlanğıcı çıxmağa həmişə vərdiş edin. Cavab 5, onda 3 olacaq. Səkizinci sual. Gördüyümüz kimi bizə A-B-nin qiyməti 3, AB-nin hasili mənfi 0, onda 3 bu fərqin qiymətini istəyir. Bunun üçün A kubu çıx B kubunu sadələşdirək. A çıx B. Bunun isə yerinə biz, ümumiyyətlə, uşaqlar, əslində bilirəm ki, A kvadratı üstə gəlinsin, AB üstə gəlinsin, B kvadratı. Amma bunun başqa cür açılışı da var. Digər düstur A çıx B, A çıx B-nin kvadratı üstə gəl 3AB şəklində yazılışı da var. Bu düstur daha rahatdır. Bizə verilənlər yerinə qoyuruq. A çıx B-nin yerinə 3 yazıram. 3 vurulsun. Bunun yerinə yenə də 3 kvadratı üstə gəlsin. 3 vurulsun, mənfi 0, onda 3-ə. 3 vurulsun, 9 çıxılsın, 0, onda 9 deləyəcək, 3 vurulsun, 8, onda 1. Yəni cavab olacaq, 24 tam onda 3, yəni A variantı. Katetləri 6 və 8 cm olan düz bucaqlı üç bucağın sahəsini tapın. Ümumiyyətlə, gəlin əvvəlcə, yadımıza salaq, düz bucağın sahəsi necə tapılır? Katetlərin hasilinin yarısını tapmaqla. Katetlərimizdən biri 6-dır, digəri 8-dir. Bunlar bir-birinə vurub yarı böləcəm. Bu deyiləcək 24 kvadrat santimetr. 10-cu sual. Paralelepipedin tam səthinin sahəsini tapın. Paralelepipedin tam səthinin sahəsi bütün üzlərinin sahələri cəmidir. Bütün üzləri düz bucaqlardan ibarət olduğundan biz bunu hesablayırıq. 2 vurulsun. AB'nin yerine 3 vur 5.
Üstə gəlsin 5-in yeri 5 vur 8, üstə gəlsin 3 vur 8-ə. Bu da bərabərdir. 2 vurulsun 15, 40 və 24. Bu da bərabərdir. 2 vurulsun 39, 79-a. Bu da eləyəcək 158. Cavab C variantı. Çeləyin orta hesabla tərkibində 6% şəkər var. 25 kg çeləkdə neçə kg şəkər var? 25-in 6%-ni tapaq görək, onun tərkibində nə qədər şəkər var? 100 və 25-i ixtisar edəcəm 4, 6 böl 4, 1,5 deməkdir. Deməli, 1,5 kg şəkər var imiş. Düz bucaqlının diagonallar arasındakı bucaq. Düz bucaqlının diagonalları bir-birinə bərabərdir. Arasındakı bucaq deyəndə 60 dərəcə bunu nəzərdə tutur. Deməli, diagonallar bilirəm ki, kəsişmə nöqtəsini yarıya bölünür. Bunlar bir-birinə bərabərdir. Yəni, bu neçədirsə, bu da ona bərabərdir. Diagonal uzunluğu 30-dursa, hərəsi 15-15 bölünəcək. Və məndən düz bucaqlının kiçik tərəfin uzunluğu istəyir. Kiçik tərəfi, baxın, gördüyümüz kimi burada bir dənə bərabər yanlı 3 bucaq var. Digər bucaqlar da 60 dərəcə olacaq. Onda belə çıxır ki, yəni kiçik tərəfi də 15-dir. Deməli, cavab olacaq D variantı. On üçüncü sual. Gördüyümüz kimi bizə 3A bərabər 4B bərabər 2C. Bu ifadə verilib ki, rəqəmli ədəd üçün bunun 5-ə bölünməsindən alınan qalığı istəyir. Mümkün, deməli, qiymətləri tapaq. Deməli, 3A, 4B və 2C-dir, düzdür. A-nın, B-nin qiymətləri 12, ən kiçik ortaq məxərci 3-ə, 4-ə, 2-yə, 12-dir. Burada 4 yazısı, hamısını 12-yə çatdıraram. 12, 12. 12 olması üçün buna 4 lazımdır, 12 olması üçün buna 3, 12 olması üçün buna 6. Deməli, A-mız 4-dür, B-miz 3-dür, C-miz isə 6-dır. İndi ədədimizi düzəldik. A, B, C ədədimiz neçə olacaq? A, B, C ədədimizi yerinə qoyuruq. 4, B-mizin qiyməti 3, C-mizin qiyməti isə 6-dır. Gördüyümüz kimi bizə 436 ədədi verilib. Bu ədədin 5-ə bölünməsinin alınan qalıq. 5-ə bölünən ədədlər sonu 0 və 5 ilə bitən ədədlərdir. 6-nı bölsən 5-ə, qalıq 1 qalacaq. Deməli, burada cavab A variantı doğrudur. Verilmiş bərabərsiliyi ödəyən tam həllərin cəmini tapın. Modul bərabərsiliyi həll etmək üçün əvvəlcə modulu atıram. Bir dəfə özünü, bir dəfə də bunun əksini yazıram. Bərabərdir, mənfi 5-dən. Hər iki həllin nəyin götürürəm? Kəsişməsini. Çünki kiçikdir olduğuna görə. Buradan da alıram ki, 3x kiçikdir bərabərdir 7-dən. X da kiçikdir bərabərdir 2 tam 3-də 1-dən. Buradan isə 3x böyükdir bərabərdir mənfi 3-dən. X isə böyükdir bərabərdir mənfi 1-dən. Mənfi 1-dən. Böyük həllər 2 tam 3-də 1-dən isə kiçik həllər lazımdır. Bunlar neçə olacaq? Mənfi 1, üstə gəlsin 0, üstə gəl 1, üstə gəl 2. Bu ədəd olacaq 2 A variantı. Düz bucaqlı. Daha doğrusu düz bucaqlı 3 bucaqda, iti bucaq betada, düz bucaqlı 3 bucaqda aşağıdakılardan hansı yanlışdır. Bunun üçün gəlin yadımıza salaq. Bucağın sinusu nəyə bərabərdir? Bucağın sinusu qarşıdakı katetin hipotenuza nisbətinə. Deməli, sinus beta bərabərdir. Qarşısındakı katet, betanın qarşısındakı katet endi, bunun hipotenuzumuz isə eldi. Doğrudur. O, doğru. Cosinus beta. Cosinus beta bitişik katetin, yəni M-in
Hipotenuza nisbətidir. Emin elə nisbəti doğrudur. Tangens qarşıdakı katetin bitişik katetidir. Yəni enin emə nisbətidir. Burada isə təbii ki doğru deyil. Deməli düzgün olmayan cavab C variantıdır. Kotangens isə bitişik katetin qarşıdakı katetidir. Yəni emin elə nisbəti olacaq. Çirik növbəti suala verilmiş ifadənin qiymətini hesablayın. Gördüyümüz kimi bizə kök altı 25 verir. Bundan kök 5 çıxır. Kök altı 16, bundan kök 4 çıxır. Kök altı 9, bundan da 3 çıxır. 2 vur 5. Eləcə 10 çıxılsın 4 üstə gəl. 3 vur 2. 6. 10 çıx 4 üstə gəl. 6. 12. Cavab B variantı. Motorlu qayığın çayın axını ilə sürəti 24 km/saat, axına qarşı sürəti isə 20-dir. Motorlu qayığın sürətini istəyir. Qayığın öz sürətini gəlin bir x ilə işarəli, çayın sürətini isə y ilə işarəliyirəm. X ilə y-in, yəni axın ilə hərəkətdə sürətlər toplandığı üçün 24-də, axına qarşı hərəkətdə isə sürətlər çıxıldığına görə 20-yə bərabər olsun. Deməli, bunları toplasam 6-6-a, təbii ki, bunlar gedəcək 2x bərabərdir. 44-də yx olacaq 22. Deməli, katerin, qayığın öz sürəti 22 imiş. Bizdən ilə motorlu qayığın sürətini istəyirdi. Burada biraz burada səhv bir şey düşüb, yəni 18-də 7, 16-da 3, 64-də 19, 50-də 37, burada 21-də 5 kəsrlərdən biri seçilir. Seçilən ədədin sonlu onluq kəsr olmaması hadisəsinin ehtimalını tapın. Mən bu neçədir? 21-də 5-dir. İndi sonlu nə deməkdir? Sonlu odur ki, məxrəcində yalnız 2 və 5 olsun. Deməli, məxrəcində 2 və 5-dən başqa vuruq varsa, ona biz artıq sonlu olmayan deyirik. Növbü kəsirlərdən hansılar sonlu deyil? 18-də 7-nin özü, çünki məxrəcində əlavə bir vuruq var. 3, 1-i bu, bir də 21-də 5. Digərlərin məxrəcində yalnız 2-lər və 5-lər var. Burada əlavə 3 var, 7 var, burada əlavə 3 var. Ona görə bunlar sonlu olmayan kəsrlərdir. Ehtimal nəyə bərabərdir? Əlverişli halların, sayının mümkün halların sayına nisbəti. Əlverişli hallarımız 2 dənədir, mümkün hallarımız 5 dənədir. Hadisənin ehtimalı 0-da 4-ə bərabər olacaq. Bu 9-cu sual verilmiş ifadədə ulduzun yerinə hansı ədəd olmalıdır? Məxrəclər bərabər olan iki kəsri biz necə müqayisə edirik? Təbii ki, sürəti böyük olan kəsir böyükdür. Ona görə də 9-da 8 böyükdür. Nədən? 9-da 4-dən. Düzgün cavab B variantı. Səbətdən əvvəlcə 9, daha sonra qalan almaların 3-də 1 hissəsini və daha 7 alma götürdülər. Bundan sonra səbətdə bütün almaların 2-də 1 hissəsi qalarsa, səbətdə əvvəlcə neçə alma var idi? Tax ki, səbətdə x dənə alma var idi. Sonra bu x dənə almanın 9-unu götürdü. Əvvəlcə 9, daha sonra qalanların, daha doğrusu x dənə alma var idi. Bu x dənənin 9-unu götürdülər. Düzdür. 9 dənə almanı indi mən istəyirəm ki, daha sonra 3-də götürülənləri daha çox veriblidir. Yazıram 9 alma üstə gəlsin. Əgər x dənə almadan 9 alma götürülübsə, bu qədər alma qaldı. Qalan almanın daha sonra 3-də 1-ni götürülən, 3-də 1 vurulsun, x çıx 9-a. Sonra 7 alma götürdülər və bundan sonra bütün almaların 2-də 1 hissəsi qaldı. Qalan almalar 2-də 1, yəni götürülən almalar da elə 2-də 1-dir. Ona görə yazıram 2-də 1. Bu
Bunu açıb sadeleştirirəm. 9 üstə gəlsin 3-də 1x çıxılsın. 3-də 1-i 9-a vuranda eləyəcək 3 üstə gəl 7 bərabər 2-də 1x-a. 2-də 1x-dan 3-də 1x-ı çıxanda eləyəcək 6-də 1x. 9-dan 3 çıxanda 6 üstünə 7 gələndə 13. 6-də 1x-imiz 13-dürsə x-imiz olacaq 78. Deməli səbətdə 78 alma var imiş. Kəsrin nə zaman mənası yoxdur? Kəsrin o zaman mənası yoxdur ki, məxrəc 0-a bərabər olsun. Məxrəci 0-a çevirən x axtaraq. Onda 2x bərabərdir. Mənfi 5-ə x olacaq. Mənfi 2 onda 5. Cavab C variantı. Tənliyin böyük kökü 4 olarsa, A-nın ən böyük qiymətini tap. Tənliyin kökü, yəni x deməkdir. X-ın qiymətini gətirib yerinə qoyaram. 4-ün kvadratı çıxılsın. A çıx 4, üstə gəl 4. Son 4, üstə gəl A kvadratı bərabər də 0. Bunlar da getdi. Qaldı A kvadratı çıx 4, A bərabər də 0. A-ları çıxartdım. A çıxılsın 4, bərabər də 0, A oldu. 0, A bərabər də 4. Deməli, A-nın da ən böyük kökü 4 imiş. Çünki A-ya 2 dənə kök tapdıq. Radiusu 6 cm olan o çevrəli mərkəzdə MC 4, daha doğrusu çevrədə MD 5-dir. MB-nin uzunluğunu tap. Bunu bir x-nə işarə etsəm, radius əgər 6-dırsa, onda bu hissiyə 6 çıx x qalacaq. Bu yerdə qalanında 6 qalacaq. Ümumi məsafə. Vətərlərin hansı xassəsi var? Əgər çevrədə 2 dənə vətər kəsişirsəm, bu vətərlərin bölündüyü parçaların hasilləri digər parçaların hasilinə bərabərdir. İndi burada da 2 dənə vətər kəsişib, 2 dənə hissiyə bölünüb hərəsi. 6, birinci vətərdə 6 üstə gəlsin, 6 çıx x-dir bu uzunluq. Digəri x-dir, bərabərdir. Buradan 4, bu isə 5-dir. 4 vurulsun 5-ə. Bu eləcə 12 çıx x vurulsun x-ə, bərabərdir 20-yə. 12x çıxılsın x kvadratı bərabərdir 20-yə. X kvadrat çıx 12x üstə gəl 20 bərabərdir 0-a. Köklər olacaq təbii ki 10 və 2. Ancaq 10 kök ola bilmədiyi üçün cavab 2 götürəcəm. Çünki burada bunu sadələşdirə bilim deyə. Bizə nə deyir? MB-nin uzunluğu 10-da cavab 2 olacaq. Verilmiş funksiyanın qrafikinə əsasən şəkil əsasən A və C parametrlərinin işarələrini təyin etmək lazımdır. Ümumiyyətlə, parabolanın qolları əgər yuxarıdırsa, deməli A müsbət ədəddir və X ox, Y oxunu kəsdiyi bax bu nöqtəyə biz C deyirsə burada yerləşir. A sadəcə işarəsinin yuxarı qollarının işarəsini təyin edir yuxarı olmasına. Deməli, A müsbətdir, C də müsbətdir. Və nəhayət 20-ci sual. Deməli, N-in qiyməti A plus B-dir, M-in qiyməti A plus C, N-K-nın qiyməti B plus C-dir, N, M, K ədədlərinin ədədi ortası 300 olarsa, A, B, C-nin ədədi ortasını istəyir. Gəlin, N, M, K ədədlərinin cəmini tapaq. Əgər ədədi ortası nədir? Bu ədədləri bölüblər 3-ə, bərabər ediblər 100-ə. Deməli, N, M, K-nın cəmi 300-dür. Gəlin, N-i, M-i, K-nı toplayaq, yerlərinə ifadələri yazaq. Onda olacaq A, elə bir N-in yerinə A plus B, M-in yerinə A plus C, K-nın da yerinə B plus C yazıb. Bunları toplayanda alacaq 2 dənə A, 2 dənə B, 2 dənə C cəmi bərabərdir 300-ə. Buradan da hər tərəfi, bizə nə deyir? Hər tərəfi 2-yə bölərəm. A plus B üstə gəl. C bərabərdir 2-yə böləndə eləcə 150. Mənə isə deyir ki, A, B, C ədədlərinin ədədi ortasını tapın. Ümumiyyətlə, ədədi orta nədir? Bu ədədləri toplayıb 3-ə bölməkdir. Deməli, bunu da 3-ə bölsəm eləcə 50.
Və salam uşaqlar, demək olar ki, biz bugünə düşən imtahan suallarının hər biri ilə tanış olduq. Növbəti imtahandı, yəni 16-sı imtahan olacaq yenə də. 16-sı. Həmin imtahanda görüşmək ümidi ilə. Sizin 6-sı, 7-sı də imtahan olacaq. Əsas odur ki, hər zaman yaxşı nəticələr göstərəsiz. Hər birinizə uğurlar arzulayıram. Növbəti imtahanlarda görüşənədək. Sağ olun.